Azərbaycan iqtidarı çox təəssüf ki, sağlam tənqidi eşitmək durumunda deyil və bu cür tənqidin olmasında maraqlı görünmür. Müxalifət ictimai qaydada hakimiyyətin güzgüsüdür. Müxalifət və normal ölkələrdə mətbuat hakimiyyətin çatışmazlıqlarını ifadə etməklə, ictimailəşdirməklə hakimiyyətin qüsurlarına işarə edir. Bu hakimiyyət uzun illərdir ki, Azərbaycan müxalifətinin olduğunu inkar edir, Azərbaycan mətbuatını sıradan çıxarır, alternativ fikri boğur, başqa cür düşünən insanları həbs atır, sıradan çıxartmaq uğrunda mübarizə aparır, siyasi institutları məhv edir. Bu da hakimiyyətin bugünkü durumuna gətirib çıxarıb. Dövlətin bütün gücü Azərbaycanda müxalifətin sıradan çıxarılmasına yönəlib. Ölkədə demokrasiya adına, alternativliyə adına, rəqabət adına mövcud olan bütün institutlar dağıdılıb.